Salam, hörmətli izləyicilər. Bu videoda 55 yaşdan yuxarı insanlar üçün hərəkətin vacibliyini və sadə gündəlik məşqləri danışacağıq. Vacib xəbərdarlıq. Bu videodakı bütün məlumatlar yalnız ümumi xarakter daşıyır və tibbi məsləhət deyil. Hər hansı məşqə başlamazdan əvvəl mütləq həkiminizlə və ya fizioterapevtinizlə məsləhətləşin. Xroniki xəstəlikləriniz varsa, fərdi proqram sizə daha uyğun ola bilər. Məlumat Ümumdünya Səhiyyə Təşkilatının üst tövsiyələrinə əsaslanır. Əsas mətin. Yaş irəlilədikcə hərəkət sadəcə sağlam görünüş üçün yox, gündəlik həyatda rahat və müstəqil qalmaq üçün çox vacib olur. Stuldan asanlıqla qalxmaq, pilləkənləri inamla çıxmaq, tarazlığı qorumaq, bütün bunlar yaşla birbaşa bağlıdır. Mütəxəssislərin fikrincə, xüsusilə 55 yaşdan sonra hərəkət bir qədər yavaşlayır, səhərlər bədəndə sərtlik artır və pilləkənlər daha çətin görünür. Ümumdünya Səhiyyə Təşkilatının tövsiyələrinə görə 55 yaş və yuxarı insanlar həftədə ən az 150-300 dəqiqə orta intensivlikli fiziki aktivlik etməlidirlər. Alternativ olaraq 75-150 dəqiqə daha intensiv məşq də mümkündür. Bundan əlavə, həftədə ən az 2 dəfə əzələ gücləndirən məşqlər tövsiyə olunur. Hərəkət məhdudiyyəti olanlar üçünsə balans məşqləri həftədə ən az 3 gün vacibdir. Ən əsası odur ki, hərəkəti planlı məşq kimi yox, gündəlik vərdiş kimi formalaşdırmaq lazımdır. Gəzinti, pilləkənlərdən istifadə, yüngül hərəkətlər və sadə balans məşqləri həyatınızın təbii hissəsinə çevrilməlidir. Pilləkən əla fürsətdir. Pilləkənlərlə qalxıb enmək yalnız ayaq əzələlərini deyil, həm də ürək-damar sistemini gücləndirir. Bu, yaş artdıqca orqanizmin ehtiyac duyduğu sadə, lakin effektiv fiziki yükdür. Yüngül dartınma, stretching. Səhər sərtliyi və oynaq narahatlığı çox vaxt hərəkətsizlikdən yaranır. Buna görə hər gün 5-10 dəqiqə yüngül dartınma hərəkətləri etmək çox faydalıdır. Bu, bədənin elastikliyini qoruyur. Balans məşqləri yıxılma riskini azaldır. Yaşla birlikdə balans zəifləyir. Sadə məşqlərə misal. Bir ayaq üstə 10-30 saniyə dayanmaq. Əvvəlcə divara və ya stula tutunaraq. Ayaqlar arasında ağırlığı yavaş-yavaş keçirmək. Oturub qalxma hərəkəti. Praktik başlanğıc planı. Hər gün 30 dəqiqə sürətli yerimə və ya 2 dəfə 15 dəqiqə. Həftədə 2-3 gün 10-15 dəqiqə əzələ gücləndirmə. Hər gün 5 dəqiqə dartınma. Həftədə 3 gün balans məşqləri. Ən vacib qayda davamlılıqdır. Qısa, amma hər gün edilən hərəkət həftədə bir dəfə ağır məşqdən daha yaxşı nəticə verir. Nəticə. Hərəkət bu, yaşla mübarizənin ən təbii və effektiv yoludur. Kiçik addımlarla başlayın və nəticəni özünüz hiss edəcəksiniz. Videonu bəyənmisinizsə, like qoyun, abunə olun və fikirlərinizi şərhlərdə yazın. Sağlam və aktiv ömür sürün. Təkrar xəbərdarlıq. Bu video yalnız məlumat məqsədi ilədir. Hər hansı məşqə başlamazdan əvvəl həkiminizlə məsləhətləşin.